bu məhkəmə işlərinə və məhkəmə icra və probasiya şöbələrinə müdaxilə etməsinlər. Sizdən artıq dərəcə xahiş edirəm. Emin bəy ötən il atasının keçirdiyi avtomobil qəzasında ağır xəsarətlər aldığını bildirib. Hazırda isə yataq xəstəsi olduğunu qeyd edib. Emin bəy qəzanı törədən şəxsin vəzifəli şəxslərin adından istifadə edərək, dəymiş ziyanı ödəməkdən boyun qaçırdığını və baş vermiş hadisə ilə bağlı keçirilən məhkəmələrin isə bu sayədə təqsirli şəxsin lehinə həll olunduğunu bildirib. Qəzanı törədən şəxsin isə məntəqə tipli cəza çəkmə müəssisəsinə 200-300 manat pul ödəyərək bayırda gəzdiyini deyib. Emin bəy sonda ölkə rəhbərliyindən və adiyyatı qurumlardan məsələyə düzgün baxılmasını xahiş edib. Mənim atam avqust ayının 7-si 2018-ci ildə Quba rayonu Timiryazov qəsəbəsində Əzizov Rəcəb Allahquluoğlu avtomaşınında avtoqazaya düşdü. Avtoqaza nəticəsində atam ağır bədən xəsarətləri aldı. Sağ ayağının amputasiyası, sağ ombasının sümüyünün çatı, bel sümüyünün çatı, sağ 8 qabırğanın sınığı, beyninə qansızma xəsarətləri ilə ağır bədən xəsarətləri alıb. Hal-hazırda yataq xəstəsidir. Quba rayon məhkəməsinin 24 yanvar 2019-cu il tarixli hökmü ilə Əzizov Rəcəb Allahquluoğluna 2 il müddətində azaldıqdan 2 il müddətində avto 2 il nəqliyyat vasitəsi idarə etmə hüququndan məhrum etməklə 2 il müddətində azaldıqdan məhrum etmə cəzasına məhkum edilsin. Cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəksin. Bu hökm verilmişdir və maddi və mənəvi ziyan da Əzizov Rəcəb mülki iş üzrə qismən təmin edilsin. Əzizov Rəcəb maddi ziyana görə 17.500 manat, mənəvi ziyana görə isə 1000 manat məbləğində pul alınaraq Tosayev Binəli Adlıoğluna verilməsinə hökmü verilib. Sonra 12 aprel 2019-cu ildə Sumqayıt Apellyasiya Məhkəməsinin qərarında 1000 manatdan 4000 manata qədər artırılan cəmi 21.500 manat pulu Əzizov Rəcəb Allahquluoğlu atama ödəməli idi. Hal-hazırda Quba rayon İcra və Probasiya Şöbəsində icraat aparılandan sonra Quba rayon İcra və Probasiya Şöbəsi bizə belə bir məktub göndərdi ki, məktub da buradadır. Əzizov Rəcəb Allahquluoğlu heç bir əmlakı yoxdur. O bir sali məntəqə tipi cəza çəkmə müəssisəsində cəzasını çəkir və icrası əlaqədar bir sali penitensiar xidmətə göndərildi. Mən də bir sali penitensiar xidmətin rəisi ilə Azər İbrahimovla görüşəndən sonra Azər İbrahimov dedim bu pulu ödəmək üçün onun heç bir əmlakı yoxdur deyərək mənə belə bir şey bildirdi və məktub göndərdi ki, ayda 50 manat pul ödənilir. Ədliyyə Nazirliyinin mavini Ceyhun Həsənov Quba rayonunda vətəndaşlara qəbul edibdi. Orada qəbula getdim. Ceyhun Həsənova da söylədim ki, ayda 50 manat olanda bu 1 ilə 600 manat eləyir. Bu 50 ilə mi o pulu ödəyəcək? Mənim axı banklara borcum var. Atam da yataq xəstəsidir. Mən indi çarəmi kimdən tapmalıyam? Və sonra Azər İbrahimova tapşırıq verdi ki, onu buraxmasınlar. Məntəqə tipi cəza çəkmədən buraxmasınlar. Çünki onu buraxanlara bu gəlir burada çayxanalarda, kafelərdə, pivə, araq, spitlik içir. Deyir, mən ayda 200 manat, 300 manat məntəqə tipli cəza çəkməyə aylıq pul ödəyirəm, evimdə yatıram, yaxşı eləmişəm, pulu da ödəmirəm, dəymiş ziyanı da ödəmirəm. Quba rayon məhkəməsinin hökmündən sonra Əzizov Rəcəb Allahquluoğlu öz əmlakını özgələşdirmişdir. Bu əsasında da mən də Quba rayonunda vəkillərlə müqavilə bağlayaraq vəkillər bu satdığı əmlakları üzə çıxartdıq və Quba rayon məhkəməsi gedə-gedə Əzizov Rəcəb öz oğlu Əzizov Laçına etibarnamə vermişdi. Burada bu etibarnamə də buradadır. Bu etibarnamə əsasında əmlakını həvalə etmişdir. Bu həvalə əsasında 8 yanvar etibarnamə ilə avtomaşını 40 BL 456 VAZ 2106 markalı avtomaşını satmışdı. Sonra 68 sot torpaq sahəsini, bax bu sənədlər də buradadır. Torpaq sahəsinin sənədləri, bağ sahəsinin 68 sot 31 yanvar 2019-cu ildə Quba rayon məhkəməsinin hökmündən sonra satılan torpaq sahəsinin və bir də Bakı şəhərində 5 sot torpaq alqı satqı eləmişdir. Bizə bildirilən bunun heç bir əmlakı yoxdur. Ancaq bu əmlakını satıb. Biz də Quba rayon məhkəməsinə sonuncu dəfə iddia qaldırdıq ki, Əzizov Rəcəb Allahquluoğlu atama vurduğu ziyana görə ödəməli olan 21.500 manat pulu ödəmir. Qərəzli olaraq əmlakını özgələşdirmişdir. Və Quba rayon məhkəməsi 16 yanvar 2020-ci il tarixdə məhkəməsi belə bir qərar çıxartdı ki, Tosayev Binəli Adiloğlu verdiyi iddianı təmin edilməsi.
Xətnamədə iddiaçı Tosayev Binəli adlı oğlunu cavabdı. Əzov Rəcəb Allahqulu oğluna, Əzov Gülçörə Nadir qızına, Əzov Laçın Rəcəb oğluna və İlyasov Yeganə Vaqif qızına qarşı daşınmaz əmlakı alqı-satqı müqaviləsinin əsasında verilmiş sənədlərin etibarnamənin hesab edilməsi, çıxarış ləğv edilməsi tələbinə dair iddia təmin edilməsi. Belə bir qətnamə çıxartmışdı Qubarov məhkəməsi. Biz bu qətnamədən Sumqayıt Apellyasiya Məhkəməsinə kasasa şikayəti verdik və Qubarov məhkəməsinin qərarı ilə və Sumqayıt Apellyasiya Məhkəməsinin qərarını Əzov Rəcəb Allahqulu icra eləmir. Mən Ədliyyə Nazirliyində dəfələrlə qəbul şöbəsində də olmuşam. Ədliyyə Nazirinin birinci mavini Ceyhun Həsənov, cənab general Ceyhun Həsənov qəbulunda da olmuşam. Ancaq heç bir nəticə yoxdur. Hal-hazırda Qubarov məhkəməsinə yeni iddia verdim. O iddia əsasında Qubarov məhkəməsinin Əzov Rəcəb Allahqulu atama vurduğu ziyana görə və atamı əlil elədiyinə görə, şikəst qoyduğuna görə Qubarov məhkəməsinə 19.03.2020-ci ildə şikayət ərizəsi verdim. İndi baxa, onu da yenə də Əzov Rəcəb Allahqulu oğlunu xeyrinə edəcəklər. Çünki Əzov Rəcəb Allahqulu oğlunun bacısı oğlu, cənab prezidentimizin can güdəni vəzifəsində işləyən Ayaz Eyvazov və daxili qoşunlarında mayor zvaniyasında işləyən Habil Qabil oğlu bacı oğlanlarıdır və onların adından istifadə edərək dələduzluq edir və vurmuş ziyanı ödəmir. Sizdən cənab prezident Mehriban Əliyevadan xahiş edirəm ki, bu işi öz nəzarətinizə götürəsiniz və bizə köməklik göstərəsiniz ki, bu məhkəmə qərarlarını icra etsinlər. Sizdən artıq dərəcə xahiş edirəm.